Salam hörmətli izləyicilər, xoş gördük sizi Quşlar TV kanalında. Əziz izləyicilər, bu gün isə oksitetrasiklinin paraşoqu haqqında danışıb bir neçə məlumatı vermək istəyirəm. Bax belə gördüyünüz oksitetrasiklinin paraşoqudur, deməli bu paketdədir. Siz təbii ki, gedib onu alanda ə, pulunuza uyğun verir, ə, yəni baytarlar ə, 100 qram, 200 qram, 300 qram və yaxud Deməli əziz izləyicilər, bunu balaca dücələrdən tutmuş böyük toyuqlara kimi siz verə bilərsiniz. Həmçinin hündürşüyə, qaza, ördəyə balcasından tutmuş böyüyünə kimi ə verə bilərsiniz. Deməli əziz izləyicilər, bunu necə verisiz? Bunun iki cürə verilmə qaydası var. Yəni Ə, suyuna qatıb verisiz bunu. Ə, suyunda ördək, qaz, toyuq, hündürqa balası, yəni balaca olanda içirlər. Təbii ki, böyüklərinə də elə verə bilərsiniz. Bir də ki, yemlərinə qatıb verə bilərsiniz. Çox vaxt deyirlər ki, bunu yemə qatmaq daha da ə, yaxşıdır ki, çünki suda o ə, belə deyərdim, yağlı dərman olduğundan Yaxşısı ərimir. E, belə e, deyək də, yəni siz əgər e, böyük qabda qoysunuzsa, böyük toyuq üçün o divinə çökəcək və yaxud bankada balaca düyücə üçün qoysunuzsa, o e, belə deyərdim, divinə çökəcəkdir. Yəni o hamısını da elə e, içənməyəcəklər. Yəni suyu içəcəklər, onun tərkibində az olacaq da o dərman. Ən yaxşısı unu yemininə qatıb verisiniz. Yəni suyuna qatanda da təbii ki, onlar ördək qazı bilisiz ki, çox su içir. Həmçinin töyoxdur, məsəl üçün dücə daha doğrusu, ə, yəni sus oluflarsa, yəni qavağına qoyanda içəcəklər. Ə, deməli 1 litr suya bunu qatsız yarım çay qaşığı. Əgər ə, belə deyərdim, sizdə dücələr çox sozalırsa, bir az yarım çay qaşığından çox da qata bilərsiz. Yəni bunun elə ziyanı yoxdur. Bu əksinə sağaldır. Yeməyə isə əziz izləyicilər bir çay qaşığını ə, hardasa 300-400 qram yeməyə qatıb verə bilərsiniz. Ə, təbii ki, sizdə töyök, daha doğrusu cücə balalarınızsa çox olanda ə, siz məsəl üçün 10 kilo isə ona gərək çox qatasınız. Elə onun suyunda versəzsə ə belə deyərdim. Daha da məsləhətdir ki, yəni suyu içsinə, ancaq çalışıb onun yanında durmaq lazımdır. Yəni necə? O dibinə çökdükcə onu qarışdırıb mə lazımdır ki, o həll olsun və onu toyuq, cücə içsin. Bu deməli əzizlər, söz almağın, yəni görəsən toyuqlarınız, cücələriniz, həmçinin böyük hinduşqa, balaca hinduşqa, ördək, ümumiyyətlə böyük ördək qazda ilə söz alma olmaz, belə deyərdim. Balacalarında onu verirlər ki, nəsə ölümzad olanda, ə, xırıltı, nəmli digər ördəkdə, qazda, lal ördəkdə xəstəlik olanda o yaxşı müalicə edir. Yəni o hallarda belə deyərdim ə bunu suyuna qatıb, həmçinin yeməyinə qatıb balaca dücələrə verirlər. Çünki əziz izləyicə böyük dücəllər, yəni 2 ay, 3 ayını keçmiş dücəllə də təbii ki, verə bilərsən, amma onlara bundan öncəki videomda tabletkası var, tabletkası ilə atzdıra bilərsən. Amma siz istisəsinizsə, misal üçün hamısı işçinlər, digərlərində belə xəstəlik olmasın, onda isə bunları suyuna qatıb belə verə bilərsiniz. Yəni bir-birinə misal üçün ki onun 5 dənə töyüqdüsə 1x sozalır, təbii ki tabletka verə bilərsiz. Ancaq çox töyüqdü, cücədsə, hinduşqa balasıdsa, istəyirsiniz ki hamısı içsin, onda yemininə, suyuna qatıb bunları verə bilərsiniz. Bax belə əzizlərcə, bu gün də istədim bir balaca bu oksidataskinin parşoku haqqında danışıb məlumat verirəm. Nə qaranlıq qalsa, axırıncı videoların altında ə yazın suallarınızı verin, mən də çatışacam ki, suallarınıza cavab verim. Və həmçinin Quşlar TV-lə, Alvurdəklər TV-həmçinin kənd heyvanları kanalına da abunə olun və videolarımıza da like qoyun, çünki baxırsınız, ancaq like qoymursunuz. Sağ olun, əziz izləyicilər, sağlamat qalın və gələn görüşlərdə.